Xurafat ümumiyyətlə dinin özəyini, üsulunu, əsasən də İslam dinini məhv etməyə yönəlmiş bir xəstəlikdir. Xarici təsirlərin burada rolu var, xarici qüvvələrin vaxtı ilə İslam coğrafiyasında mövcud olmuş hakimiyyətlərin siyasi maraq və məqsədlərinin burada rolu var. Ona görə də dinlə paralel bu xurafatın da inkişaf etməsi mötədil İslam ənənəsinin, dinin əqidəsinin, fəlsəfəsinin doğru dürüst şəkildə cəmiyyətə aşılanmasına ciddi maneələr törədibdir. Kərbəla faciəsi bilirsiniz ki, İslam aləmində İmam Hüseyn əleyhissalamın haqq səsidir və zülmə qarşı, haqsızlığa qarşı, elə xurafatın özünə qarşı, mövhumata qarşı onun ucalmış haqq nidasıdır və bu ənənənin, İmam Hüseynin irsinin, şəhadət məktəbinin də doğru dürüst şəkildə cəmiyyətə aşılanmasında bax bu xurafatın ciddi maneçiliyi var. Bugün İmam Hüseyn yolunu gedirik deyənlərin özləri həmin xurafatı götürüb yaşadırlar. İmam Hüseynin doğum təvəllüdünü bilməyən, şəhadət tarixini bilməyən insanlar zəncir vurub baş yarır. Bu hansı İslamda var? Bu Quranda yoxdur, bu Peyğəmbərin hədislərində yoxdur. İmam Hüseyndən sonra yaşayıb dövr sürmüş elə İmam Hüseynin öz nəvələri olan 9 imamın hansı buyruğunda var, hansı əmrində göstərişində var və yaxud da onların hansı biri bunu icra ediblər. Bilirsiniz, hər bir xurafatın özünün yaranma səbəbi, kökü var, qeyd etdim və bunların tarixi səbəbləri də var. Tutaq ki, Aşura günündə Məhərrəm ayındakı bu xurafat işlər görülür, zəncir vurulur, baş yarılır, sinə vurulur, müxtəlif əsası olmayan rəvayətlər əsasında mərsiyələr deyilir və getməyən insanları da qınayırlar. Sanki elə İmam Hüseyni tanımaq, onu yad etmək üçün hökmən gedib orada bu işləri görmək lazımdır. Heç İmam Hüseynin doğumunu, təvəllüdünü bilməsən də olar, onun hikmətli kəlamlarını bilməsən də olar, onun həyata gətirdiyi amalı uğrunda şəhid olduğu bu yolu əqidəni bilməsən də olar. Yetər ki, gedib elə o bir gün ərzində, 40 gün ərzində başına vurasan, sinənə vurasan və bundan kifayətdir. Bax, bu İslamı məhv eləyən məsələlərdən biridir. İmam Hüseynin yoluna xələl gətirən məsələlərdən biridir. Təbii ki, İmam Hüseyn xəyanət nəticəsində şəhid oldu. Məhz bu cür mövhumatçılar da vaxtı ilə Kufə şəhərində İmam Hüseyni Mədinə şəhərindən çağırdılar, aldadaraq məktub yazdılar və sonra da ona dəstək olmadılar, kömək olmadılar. Əksinə, əks tərəfə keçərək onu şəhadətə yetirdilər və sonra da peşman olub başladılar əlindəki zəncirlərlə, əlindəki qılınclarla başlarına vurub özlərinə zülm etməyə. Biz nəyə görə İmam Hüseynin özünün, İmam Hüseynin tərəfdarlarının və onun ata-babasının dininin ənənəsini yox, onu çağırıb xəyanətlə şəhid eləyənlərin yolunu ənənəsini yaşatmalıyıq. O xurafat məclisləri, qara küyçülük, İmam Hüseynin yoluna yaraşmayan ayinlər, hərəkətlər İmam Hüseynin və tərəfdarlarının yox, onu çağırıb xəyanətə qurban edib şəhid edənlərin yoludur. İslam təqviminin ilk ayı sayılan Məhərrəm ayını bədbin bir ab-havada, bədbin bir psixoloji təsir altında insanlara aşılayaq, hətta bəzən körpə uşaqları da naçar vəziyyətdə aparıb həmin məclislərə qatırlar. Xurafata qarşı mübarizə vacibdir və bu tək bir mənalı şəkildə din adamlarının, dindarların işi deyil. Ona görə də cəmiyyətin bütün təbəqələri sağlam dinimizin, Quran ənənələrinin yaşaması üçün bu xurafatla elmi mübarizə aparmalıdır.